Salam, Real intervyudasız Azərbaycan Respublikasının Energetika Nazirliyi və BP şirkətinin bugünlərim Azərbaycan Respublikasında Günəş stansiyası üzrə müqaviləsi imzalandı və bu müqavilənin Azərbaycan üçün əhəmiyyəti ilə bağlı qonağım Energetika Nazirinin müavini Elnur Sultanovdur. Elnur Məm, xoş gördük sizi. Bugün müqavilə imzalandı. İstərdim ki, bu müqavilənin Azərbaycan üçün mühümlüyü ilə bağlı siz məlumat verəsiniz. Çox sağ olun. Bildiyiniz kimi, Azərbaycan Respublikası Energetika Nazirliyi və BP şirkəti arasında Qarabağda 240 megavatlıq günəş enerji stansiyasının tikilməsi ilə bağlı bir icra müqaviləsi bağlandı. Bu, həddindən artıq əhəmiyyətli bir məqamdır. Çünki birincisi, əlbəttə ki, bu möhtərəm cənab prezidentin qarşımızda qoyduğu və Qarabağı yaşıl enerji zonası olaraq görmə planlarının tərkib hissəsidir. O nöqteyi nəzərdən çox əhəmiyyətlidir. Bilirsiniz ki, 240 megavatlıq elektrik stansiyası kifayət qədər böyükdür, düzdür. Bilirsiniz ki, günəş elektrik stansiyaları bütün gücü ilə işləməz, çünki gecələr əlbəttə ki, günəşin radiasiyasının aşağı olduğu dönəmlər var, amma bütünlükdə bu təqribən 50 megavatlıq bir daim işləyən stansiya deməkdir. Müqayisə üçün deyim ki, əlbəttə ki, bizim Qarabağla bağlı rəqəmlərimiz daha çox SSRİ dönəminə təsadüf edir, çünki işğal səbəbiylə orada statistik məlumatlar qıtlığı ilə qarşı-qarşıya, amma SSRİ dönəminin son illərində və müstəqilliyimizin ilk illərində təqribən oradakı elektrik enerjisi tələbatı 80 megavat maksimum olaraq hesablanır. Yəni, o hesabla götürəndə əlbəttə ki, daha çox əhali qayıdacaq Dağlıq Qarabağa, çünki təbii artım var. İstər-istəməz iqtisadi olaraq daha inkişaf etmiş bir zonaya çevriləcək. Amma əlbəttə ki, enerji səmərəliyi də mövzu bəhsidir. Yəni, enerjidən daha səmərəli istifadə olunacaq. Bütün hallarda 50 megavat kifayət qədər, yəni ümumi olaraq tam yüklənmə ilə götürəndə kifayət qədər böyük bir rəqəmdir və 240 megavat da öz-özlüyündə çox ciddi siqnaldır, çox xoşa gələn bir hadisədir. Bunu ilkin olaraq mütləq mənada qeyd edək ki, bu işin başlanğıcıdır. Amma kifayət qədər irəliləmiş bir başlanmışdır, yəni iləri nöqtədən başlayırıq. Çünki bu müqavilə artıq çərçivəni müəyyənləşdirir, qiymət haqqında müddalar müəyyənləşir, şərtlər demək olar ki, əsas xətləri etibarilə ortaya qoyulur. Sadəcə doğrudur, detallı və çətin araşdırmalar bizi gözləyir, təqribən bir illik bir vaxt alacaq. Və məqsəd bundan ibarətdir ki, bütün detallı çalışmalar həyata keçdikdən sonra, bir ildən sonra bu tikintinin başlanması üçün vacib olan sənədlər imzalansın və ondan sonra da tamamen icraya başlanmış olsun. Elnur Məlim, təbii ki, Energetika Nazirliyi tərəfindən Azərbaycan üçün, ölkəmiz üçün çox mühüm layihələr həyata keçirilir. Amma bu dəfə məsələ tamamilə fərqlidir. Çünki bu dəfə Zəngilan, Cəbrayıl, bəli, bura daxildir. Təbii ki, işğaldan azad olunandan sonra artıq bütün, demək olar ki, diqqətimiz bu işğaldan azad olunan ərazilərə fokuslanır və orada işlər təbii ki, sürətlə gedir. Və mən istəyərdim ki, Qarabağ üçün bunun əhəmiyyətini təbii ki, burada indi biz bilirsiniz, bugünlərim dünyanın marağındayıq qalib ölkə olaraq və təbii ki, burada bizim düşmənlərimiz də bütün bu layihələri izləyirlər. BP də kiçik şirkət deyil, yəni dünyada tanınan bir şirkətdir və təbii ki, Azərbaycanın BP ilə bir çox layihələri olub, amma bu layihə doğrudan da fərqlidir. Tarixi bir imza atıldı bugün. Mən istəyərdim ki, biraz da bu haqda danışaq. Çox doğru. Bu bir mənada biz yaxın keçmişdə və 30 ilə yaxın bir müddət ərzində Ermənistanın işğalçı siyasətini görürdük, orada olan qeyri-legal addımlarını görürdük və ən qaranlıq siyahlarda olan şirkətlərin oradakı kriminal fəaliyyətlərini müşahidə edirdik. Amma bugün Azərbaycan öz torpaqlarına dünyanın ən tanınan, ən legitim və bütün bölgə üçün, sadəcə Azərbaycan üçün deyil, bütün bölgə üçün rifah mənbəyi olacaq, bütün bölgə üçün, bu bölgə investisiya üçün uyğun, uğurlu məkandır siqnal göndərən bir şirkəti, BP şirkətini dəvət edir. Yəni, bunun müqayisəli əhəmiyyətini şişirtmək mümkün deyil. Eyni zamanda bu, əlbəttə ki, inşallah, əlbəttə ki, dediyim kimi, bizi çox çətin danışıqlar prosesi gözləyir, amma bu reallaşdığı zaman Qarabağ bölgəmizə
bir neçə yüz milyon dollarlıq yatırımın gəlməsi deməkdir. Yəni, bu Azərbaycan büdcəsi hesabına həyata keçirilən layihə deyil. Bu investorun, bu ərazilərin bir mənada bütün dünyaya car çəkərək bunların Azərbaycan torpağı olduğunu, legitim torpağı olduğunu, burada artıq sülhün bərqərar olduğunun ən gözəl nümunəsidir ki, belə olmasaydı, BP kimi etibarlı və eyni zamanda risklərini doğru hesablamağı bacaran bir şirkət belə bir regiona, dediyim kimi, 200 milyon dollardan artıq olaraq hesablanan bir yatırım qoyma haqqında bu qədər ciddi danışıqlara başlama qərarı verməzdir. Eyni zamanda sizin maraqlı bir kontekst yaratdınız. Mən burada bir məsələyə də diqqət çəkməyə çalışıram ki, Azərbaycan 91-ci ildə özünün de jure suverenliyini, müstəqilliyini elan elədi. Və o müstəqilliyin bir mənada bərkiməsində, həyata keçirilməsində Azərbaycanın Xəzər dənizində olan hidrokarbogen, karbohidrogen yataqlarının işlənməsi, neft qaz yataqlarının işlənməsi çox əhəmiyyətli idi. Həddindən artıq əhəmiyyətli idi. Yəni, iqtisadi kontekstdən kənara çıxarcasına əhəmiyyətli idi. Və biz bu işi əlbəttə ki, dünyanın müxtəlif şirkətlərinin meydana gətirdiyi konsorsiyum, amma orada BP-nin çox xüsusi bir rolu ilə həyata keçirdik. Və bugün Azərbaycan özünün torpaqlarının suverenliyini de facto bərpa edərkən 21-ci əsrdə yenə eyni BP şirkəti ilə, yenə enerji məkanında, amma 21-ci əsrə yaraşacaq şəkildə yaşıl enerji məkanında eyni prosesi təkrarlayır və mənə elə gəlir ki, buradakı simvolizm də çox əhəmiyyətlidir. Bəli. Və birinci uğurlu olduğu kimi, birinci bir çox şeyin siqnalını gətirdi, birinci yatırımlar. Bugünə qədər BP şirkəti həqiqətən də qeyri-dövlət təşkilatları arasında, çünki şirkət də bir təşkilatdır, Azərbaycan üçün əlbəttə ki, qarşılıqlı yarar, mənfəət hesabına çox böyük rol oynamış tariximizdə şirkətdir və bu yeni məqamda, yeni məkanda bizim üçün ən həssas olan nöqtədə yenidən təkrarlanması birincinin uğurlu olduğu kimi ikinci mərhələdə də, ikinci addımımızda da suverenliyimizi tam bərpa etdiyimiz nöqtədə də əminəm ki, hətta metafizik mənada belə çox, çox xoş siqnallar göndərir və bu dostlar üçün də xoş siqnaldır və mənə gəlir ki, burada rəqiblər və düşmənlər də öz siqnallarını alacaq və hər halda çox da rahat olmayacaqlar. Maraqlı olan digər şirkətlər varmı? Nəyə görə deyirəm? Bugün xüsusilə bu tədbirin baş tutacağını bildim. Nazirliyin web səhifəsini araşdırdım, yəni biraz baxdım. Gördüm ki, doğrudan da zəfərimizdən sonra xüsusi nazirlikdə digər layihələr imzalanıb, layihələr haqqında məlumatlar var orada. Ona görə soruşuram ki, digər maraqlı olan şirkətlər də varmı? Yəni, maillar alırsınız mı, fakslar alırsınız mı? Çox sağ olun. Bu da çox yerində bir sualdır. Bildiyiniz kimi Qarabağda potensial kifayət qədər böyükdür. Bəli. 4000 megawatt günəş potensialı, 500 megawatt külək potensialı hesablanır. Əlbəttə ki, bu BP-nin ilə bu müqavilənin imzalanması uzun bir seçim prosesinin nəticəsidir. Və bu seçim prosesində başqa namizədlər də var idi və onlar olmağa davam edirlər və biz bu yaxın tarixlərdə Qarabağdakı külək enerji stansiyasının qurulması üçün də bazarda bir maraq araşdırması üçün artıq soruqlar göndərəcəyik və ilkin olaraq mən demək istəyirəm ki, bəli, o sahədə də kifayət qədər maraq göstərən, kifayət qədər ciddi şirkətlər var. Bu gözəl bir başlanğıcdır, amma heç bir şəkildə son deyil və bunun arxasının gəlməsini gözləyirik və icazəniz ilə eyni zamanda qeyd edeyim ki, biz artıq Qarabağda yaşıl enerji kontekstində bu ikinci məqamda bilirsiniz ki, Xudafərin Qızqalası su elektrik stansiyalarıdır. Bunların ümumi gücü 140 megawatt olacaq. Və ümumilikdə də Qarabağda bugün sülhməramlıların olduğu əraziləri hesaplamasaq belə, kiçik su elektrik potensialı 100 megawattın üzərində hesaplanır. Yəni 240 megawatt təmiz burada su elektrik potensialı və eyni zamanda da 240 megawatt da günəş enerji potensialı bizim, dediyim kimi, Cənab Prezidentin qarşımızda qoyduğu və Qarabağın bütün enerjisinin yaşıl enerji ilə təmin edilib edilməməsi hesabımızda və planlarımızda kifayət qədər xoşa gələn addımlardır və bu gedişlə böyük ehtimalla doğrudan da Qarabağ eyni zamanda dünyanın saylı bölgələrindən birinə çevriləcək ki, burada heç bir şəkildə karbohidrogen deməli enerji qaynaqlarından, fosil enerji qaynaqlarından istifadə olunmur. Amma yekun olaraq bəli, digər şirkətlər var və mən bir də onu qeyd eləməliyəm ki, bilirsiniz ki, Cənab Prezidentin sərəncamı ilə
Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər təsdiq olundu. Bunlardan 5 prioritetdən biri eyni zamanda yaşıl enerji məkanı, bütün Azərbaycan üçün yaşıl enerji məkanı konseptini ihtiva edir. O istiqamətdə də işlər görülür və o istiqamətdə qarşımızda qoyulan məqsədlərdən biri Azərbaycanda enerji sistemdəki qoyuluş gücünün 17%-dən 30%-ına çıxartmaqdır bərpa olan enerjini və o kontekstdə də ciddi bir addımdır, irəliyə doğru bir addımdır. Bildiyiniz kimi, daha yaxın tarixlərdə biz Masdar şirkəti ilə və Aquapower şirkəti ilə ümumi gücü 470 megavatlıq günəş və külək elektrik stansiyalarının tikintisi üzrə müqavilələr imzaladıq. BP ilə imzalanan müqavilə bu ümumi gücü 710 megavat ətrafına çıxarır. Və qeyd elədiyim kimi də xüsusən Qarabağda növbəti mərhələdə biz əminik ki, yenə də 100 megavat ətrafında külək elektrik stansiyasının tikilməsi mövzusunda da yenə də kifayət qədər mötəbər tanınan şirkətlərin cəlbi mövzusunda yeni xəbərlər işləyir. Elmə, bugün imzalanan müqavilədə günəş enerjisini yalnız Cəbrayıl, yəni Zəngilan təmin olunacaq, yoxsa burada hazırlanmaqla digər işğaldan azad olunan rayonlar da təmin olunacaq? Bu çox yerində sualdır, kifayət qədər texniki sualdır. Əlbəttə ki, bu ümumi şəbəkəyə qoşulacaq və Azərbaycanın istənilən bir nöqtəsində istifadə oluna biləcək. Öz-özlüyündə biz burada təqribən 500 milyon kilovat saat elektrik enerjisinin istehsalını gözləyirik, hər şey uğurlu gedərsə. İnşallah. Bu da ən mühafizəkar hesablamalarla təqribən 100 min ailənin məişət səviyyəsində təminatı deməkdir. Hər ailəni siz 4-5 nəfərdən götürsəniz ortalama bu yarım milyona qədər, yəni insanın 500 min qədər insanın elektrik enerjisindən təminatı deməkdir. Yəni Qarabağda da əlbəttə ki, əhali bundan daha çox olacaq, amma kifayət qədər ciddi bir rəqəmdir. Burada əlbəttə ki, şəbəkəyə bağlılıq əhəmiyyətlidir, çünki bu enerji təhlükəsizliyi nöqteyi nəzərindən kiçik şəbəkələr problem yarada bilər. Sualınızın hardan qaynaqlandığını təqribi olaraq təxmin edə bilirəm. Yekun hesablamada Dağlıq Qarabağın yenə də necə deyirlər, sayğaclara baxarkən istehlak bu qədərdirsə və eyni ərazidə istehsalımız yaşıl enerjidən bu qədərdirsə, deməli bütün ərazini onunla təmin edirik fikri mənasında bunu deyirik, amma əlbəttə ki, Azərbaycanın bütün nöqtələrinə transfer edilə biləcək və inşallah da planlardan biri bilirsiniz ki, məhz Cəbrayıl ərazisində Azərbaycanın ana torpağını Naxçıvan bölgəmizlə birləşdirən bir xəttin dikilməsi nəzərdə tutulur və o istiqamətdə əlbəttə ki, bundan Naxçıvanda da və bəlkə də ixrac məqsədli digər ölkələrdə də istifadə oluna biləcək. Təşəkkür edirəm geniş məlumat üçün. Çox sağ olun, uğurlar arzu edirəm. Siz sağ olun. Və qeyd etmək istəyirəm ki, Energetika Nazirliyi BP ilə Zəngilan Cəbrayıl zonasında günəş enerjisi layihəsi üzrə müqaviləyə bugün imza atdı. Doğrudan da çox tarixi bir müqavilədir. Mən bilirəm ki, işğaldan azad olunan ərazilər güclü işlər gedir və insanlarımız maraq içindədir ki, biz nə vaxt ora gedəcəyik, nə vaxt orada yaşayacağıq. Təbii ki, indi hazırda oradakı görülən işlər dövlətin üzərinə düşür və lazımı zamanda artıq insanlara çağırış olunacaq və təbii ki, insanlar özü də bu işdə maraqlı olacaq və bütün bu müqavilənin əhəmiyyəti haqqında Real Interview-da qonağım Energetika Nazirinin müavini Elnur Sultanova idi. Təşəkkür edirəm, sağ olun, salamat qalın.